Quranın ilk əmri nədir? Namaz qıl deyil, oruç tut deyil, qurban kəs deyil, nə bilim nə deyil. Oxu. İqra bismi rabbikəlləzi xaləq deyir. Nəyi oxu? Yaradılışı oxu. Quran demirdi ki, Quran oxu. Quranın ilk əmridir. İkinci kitab yoxdur ələm. İkinci, üçüncü, dördüncü surə yoxdur ələm. İlk gələn əmridir. Yəni, amma bu günlərin Birləşmiş Millətlər Təşkilatının apardığı statistikaya görə dünyada oxumağı və yazmağı bacaranların azlığı müsəlman ölkələrin payına düşür. Təəssüflər olsun ki.